Yaşap acayip yerige keldim hayatnam. Nəki malamet, azap, hicran, yüzsüzliklə ilgirgidə gücünü göstərməz, xuddi şundaq boluşq tegişlikdəklə. Yaşap şundaq yerige keldim hayatnam. İnsan təbiyyətnin bir əzası buluş sübüti bilən, əsli barcı güzəllik, mərhəmmət muhabbətnin təbiyyət tikəldikini his qıldım. Yaşab acayip yerige keldim hayatnam. Bilgelləyi təşəkkür dedim, bilmeyelləyə sükut qıldım. Nəsihətini 5 minut qıl, deydu aqıllar. Bilmeyengi bildürüşdün burun, həddimni biləy dedim. Yaşab acayip yerige keldim hayatnam. Sükutni yaxşı görüb qaldım. Düşəndürüşüm artıq bilingəndə, könlümnün soğallıqını səzdim. Yaşab acayip yerige keldim hayatnam. Beni yaxşı görgənlərgə muhabbetlik muamilisini sunğullağa teşekkür etdim. Yaşab acayip yerige keldim hayatnam. Hər insanın yeni bir yüzü, yeni bir ismi buladığınıqa çin püttüm. Yaşab acayip yerige keldim hayatnam. Könlümdən yerim araçlarını himmi deyip koyup, kilovatqan yeni dünyanı küllerimgə hoş geldin. Bağrımını açtım.